Radio Face. Arzumdu xudadan mənim ey yar, səni görmək. Bilsən necə xoşdur mənə təkrar səni görmək. Səndən bu ürəkdir yaralı sinəmi dağlar. Neynim, odur istər açıq aşkar səni görmək. Bir anlığa dönsəm o ötən günlərə bəsdir. Etsin məni dərd çəkməyə vadar səni görmək. Heç dərd eləməzdim bu qədər dərdi sər üstə. Bilsəydim əgər, qismətimdə var səni görmək. Onsuz bilirəm, görməyəcəm mən sənin üzünü. Bəlkəm də görər istəsə əğiyar səni görmək. Fərhad, əcəli ilə dayanıb üz-üzə çünki. Görmüş səni, etmiş onu bimar səni görmək. Görmüş səni, etmiş onu bimar səni görmək.